Axşamınız xeyir, əziz fablikçilər. Mən bu gün sizə sifarişin yəni zakazı biz vurmuşuq və həmən zakaza nəsə əlavə etmək istisə, onu ım, geri çəkib, nəsə əlavə edib təzə bağlamaq qaydasını atıram. Burda məndə hazır səhifə qalıb, artıq məsləhətçi səhifəsindeyim. Yəni gördünüz kimi biz fablik səhifəsindən girən kimi hazır yaddaşda qalan səhifə açılır. Əgər siz öz səhifənizdən sizsə Əsasən deyə fars açılacaq. E, burdan baxın bura biz vurduq. Kəşlok açıldı. Hə, baxaq. Görürsüz burada görünür burdan ki, hesabda bu qədər pul var. Bunda sizə göstərəm. Sizin bu ödənişiniz də bu qədərdir. 5476 və biz düşənə aşağıda burada görürsünüz ki, yazılıb ki, Qatuzburq. Yəni Qatuzburq oğlandı, zakazı geri çəkmək olur. Sabirə hesabında artıq o zakazı geri çəkmək olmaz. O zakaz yerə olmağa verilmişdir. Eee, burada gördünüz kimi hər zakazın özünün kodu var. Baxın, bu qo kod, zakazımızın kodu budur. Biz bunun üstünə vururuq. Sifarişimiz açılacaq indi. Necə açılar? Yəni sifarişin içində nə var, o açılacaq. Aha. Baxın, bir burdan da vururuq, sizə göstərəm. Hə bu raportun ətrafı. Bura-buranda bütün zakaz açılır bütün. Elə bir ki, nakladnoy sizin əlinizin altında olur da. Yəni mən məsulların içindəki çək gəlir, qabız baxırsınız, o burada da hamsıdır. Burdan girirsiniz. Baxın, burdan görürsüz göstərəm sizə birinci bunu göstərəm sizə. Burada baxın. Burada e, görürsüz də yəni sizin sifariş üçün balların məbləği nə qədərdir. Katalog qiymətindən necə manatdır. Sizə nə atəşiz nə qədər də çatdırılma və burada xanım gördürsüz bu da 4 manat da maşın o. Baxın burada. Yəni bunu da çıxıb ondan da çıxıb. Onu da göstərir. Biz baxın görsəniz naqladmı biz görürük. Burada nə var, nə vurmuşuq bütün məhsullarımızı gördük. Nə isə silmək istəyirik, yaxud da nə isə əlavə etmək istəyirik, sifarişi geri çəkmək istəyirik və axıra kimi gəlirik. Burada görürsüz burada bu kompüter e, üçündür. Yəni bu işarə bu bizim telefona aidd deyil. Burada çap etmək, bu e, spiskobu bizə aidd. Telefondan işləyənlər yəni buna alıb vurmaslar. Burada zakazı gətirəcəkmək üçündür. Bu da zakazı tamam ilə silmək üçündür. Yəni zakazı tamam ilə silmək üçün. Ona görə də biz bu karandaşın üstünə vururuq. Deyək ki, siz elə məsullar ola bilər ki, siz vurmusunuz onu. Amma sizdən sonra üç saatlıq skladda bitib. Əgər o sizin bu naqladığınızda varsa, gec tapılan məhsuldursa, tez bitən məhsuldursa, onun üçün siz bu zakazı əgər baxın, geri çəkirim indi baxın burada mə bunu görürsüz. E, vuram üstünə. Orda yazır. Görürsüz, məhsullar varsa, olan silinəcək. Yəni siz zakazı geri çəkən kimi siz nəsa əlavə etsəniz, yox çıxsa, nəyinsə zakazı bağlayanda artıq o anbarda bitən məhsul sizin naqladığınızda silinəcək. Ona görə əgər sizə Çox vacibdirsə, silinən məhsuldursa, güclə onu tapıb vurmusunuzsa, yoxdursa indi yüklənib, o zaman zakazınızı geri çəkmə məsələsi görmürəm. Görürsüz biz onu vurduq, zakaz açıldı, yerə həmişəki kimi baxın görürsüz burada kod üçün yer açıldı, zakaza əlavə etmək üçün və yaxud nəkladırdan hansı zakazı rəğbət etmək istəyirsinizsə, baxın burdan rəğbət edə bilərsiniz, hansı məhsul silmək istəyirsinizsə və yaxud əlavə eləyirsizsə Ətəzən yenə düşürsüz aşağı. Yenə öz zakazınızın sorması o bu. Yenə davam et düyməsinə basırsınız. Və yaxud ünvan səhvdirsə sizdə, onu bağlayım. Əgər ünvanınız səhvdirsə, baxın burada burdan siz ünvanı da seçib dəyişə bilirsiz. Bilməmisiniz başqa yerə vurmusuz. Tez gəlirsiz burdan dəyişirsiniz. Çatdırılma nöqtəsini dəyişmək o sorğuda yazın. Və yaxud xanım bayaq soruşurdu ki, mən bonuslarıma baxmaq istəyirəm. Baxın bura dırəyərək biz daxil oluruq bura. Görürsüz bura. Bura daxil olmandan sonra görürsüz burada bütün bonuslara görə və məsləhətçi xanım ona görə endirimlər var burada. Sınaq nümunələri, nə bilin, probnəklər hamısı burada, sonra hədiyyə paketləri. Sura baxın favorit klub. Görürsüz bu da favorit klub. Baxın favorit klub. Burada bonus səhifəsidir. Favorit klubun üstə vuranda sizə 101 bonusunuz var və məhsulu seç. Aşağıda görsüz açılır. Görürsüz? Burdan hamsı var. 5 bonusa nə çıxır? 10 bonusa nə çıxır? Nə bilim, 15 bonuslara nə çıxır? Məsələn, siz dublu pasta istəyirsiniz, sizə bir dənə götürmək. Burda plus işarəsini baxın, mən sizə göstərirəm. Burada görürsüz, plus işarəsinin üstünə vurursuz. Bir dənə sizə bonus gəlir. Bir dənə dublu pasta 15 bonusa çıxır. Nə bilim, sonra hmm, ə 20 bonuslara gedim. Yəni burada məhsul çoxdur, yəni mən bunu hamısını sizə göstərə bilmirəm. Məsələn 20 bonusda göz və dodaq üçün yanaq makiyaj vasitəsi. Görürsüz, burdan yenə mən bir dənə seçirəm və yaxud iki dənə seçəmsə 40 bonus, bir dənə seçəmsə 20 bonus. Tətbiq et düyməsini basara, bunlar artıq avtomatik onu düşəcək səbətə indi. Yəni siz bu aksiyaya konsoltanta girəndə məsləhət üçün aksiyaya girəndə burdan hamsını bir-bir görərsiz. İndi bu bağlansın. Hə, bağlandı. Sonra səbətə keç düyməsini üstünə vururuq biz. Səbətə keçdir. Görsəniz səbətdə üç qəpiyə, iki məhsul, yəni burada bir 20 bonus, bir 15 bonus, 45 bonus. Sizin hesabda olan bu 101 bonusdan bu 45 çıxılacaq. Nə qaldı? Yəni qalacaq orada. Yəni bu bonusları şirkət bizə bir ləzənə istifadə etmək müddəti verib. Yəni biz bu bonusları ee indi çıxartmasaq da gələn kataloğu üst üstə yığıla, yəni istədiyiniz vaxt billərinizdə xırda-xırda çıxarda bilərsiz. Mən bunları təzələşdirirəm çünki onlar bizə lazım deyil. Nümunə üçün mən sizə atdım və təzən sifarişimə bağlayıram. Davam et. Görməsini bağlayıram. Dururam. Bunları bilisiz biz xrondan işləyirik, amma fabrik proqramı ilə işləyəndə Sizdə belə bir hal olanda mütləq burdan baxırsınız. Burun bağlayın bu səhifə artıqsa açılanda. Fabriklik proqramına ilə zakaza geri çəkmək olmaz. Ümumiyyətlə fabriklik proqramına vurulan sifarişi qoqulumdan da girsəs o zakaza geri çəkmək olmaz. Məcbur o zakazı silirik biz. Nə səlavə istəmək istə, istəyəndə. Təzədən bütün o zakazı biz veririk. Gördünüz ki, mən sifarişi artıq bağladım.